Bize start verilir. Rəhim Nəcəfov qırmızı küncdən hazırda o ekranlarımıza gəlir. Fövqəladə Hallar Nazirliyinin İdman Cəmiyyətinin təmsilçisi Rəhim Nəcəfov və onun rəqibi göy küncdən mübarizəyə qoşulan Tural Əhmədov Gilan İdman Klubunun üzvü hazırda o da ekranlarımıza gəlir və belə ilə qarşılaşma başlamaq üzrədir. Hər iki idmançıya lazımı tapşırıqlar verilir ring hakimi tərəfindən və belə ilə görüş başlayır. Tural Əhmədov bir qədər mübarizəyə daha fəal başlayıb, belə görünür. Gilan İdman klubunun nümayəndəsi müdafiə olunur və yeri düşdüyücə zərbələr indirir. Rəhim Nəcəfov da müdafiə xəttini yararaq, rəqibin müdafiə xəttini yararaq zərbələr indirir. Ancaq bu zərbələr hələ ki alınmır. Çünki Tural Əhmədov yaxşı müdafiə olunur. Rəhim Nəcəfov zərbə indirdi. Sağ yumruqla, sağ əli ilə daha effektli bir zərbə indirir və indi üstünlüyü yer almağa çalışır. Fövqəladə Hallar Nazirliyinin İdman Cəmiyyətinin üzvü. Hər iki idmançı iki verirsinizsə həqiqətən də kifayət verir, yaxşı təsir bağışlayır və bərabər səviyyəli mübarizə adlandırmalar sadəcə bir qədər Tural Əhmədovun sanki daha hazırlıqlı olduğu görünür. Tural Əhmədovun sənət münəsə üzündə bir başında deyəsən qanama var və ona tibbi yardım edilir. Bəli, həmin proses ikonlaşır və görüş davam edir. Hər iki idmançı artıq açıq döyüşə üstünlüyü verir və knockdown, deyəsən knockdown. Tural Əhmədovun zərbəsindən sonra rəqib idmançı knockdowna düşdü və hər şey qaydasında da mübarizə davam edəcək. Və daha bir knockdown. Xeyr, bir dəfə knockdown qeyd alınmış. Sadəcə zərbə effekti alınmışdı və hazırda hər iki məşqçi, məşqçilər, daha doğrusu hər iki komandanın məşqçiləri idmançılara tapşırıqlar verirlər. Tural Əhmədovun
effektli zərbəsindən sonra. Bax burada knockdown qeyd alındı. Çox olduqca qüvvətli zərbə endirmişdi Tural Əhmədov. Rəhim Nəcəfov ekranımıza gəlir. Onun da qarşında bir qanama müşahidə olunur. İkinci round başlayır görüşdə. Effektli zərbələr Tural Əhmədovdan. Rəhim Nəcəfov rəqibin üstün mübarizə formasından qarşılamağa çalışır. Daha bir effektli zərbə, həqiqətən də olduqca yaxşı döyüşür həqiqətən Tural Əhmədov. Həm zərbələri effektli alınır fikir verirsiniz, həm də yaxşı müdafiə olunur. Zərbə indirərək geri yaxşı çəkilə bilir. Artıq üçüncü raundda çox çətin olacaq Rəhim Nəcəfov üçün. Bu raundda bütün gücünü ortaya qoymaqdadır. Ancaq Tural Əhmədovun zəif tərəfini tapmaq asan deyil. Və indi tibbi yardım Rəhim Nəcəfova göstəriləcək. Çünki onun gözündəki o qanama artıq bir qədər də çoxalıb. Bu isə Tural Əhmədovdur. Çox effektli döyüş üslubu var. Bu idmançının beləliklə görüş davam edir. 1 dəqiqə 35 saniyə qalıb döyüşün ilk olmaşmasına. İkinci raunddur artıq, son 30 saniyə. Bir qədər artıq əvvəlki tempdik keçmir raundun sonları. Tural Əhmədovun daha bir zərbə, sona 10 saniyə qalmış ikinci raundun yekunlaşmasına. Və ikinci raund başa çatır. Thank you.
Üçüncü round başlayır artık. Rəhim Nəcəfov, Tural Əhmədov karşılaşmasında. Rəhim Nəcəfov 3-cü raundda bir qədər daha çox irəli atılaraq zərbələr indirir. Yəliyən Tural Əhmədov effektli zərbələrdə qaldı. Son 1 dəqiqə yarım qarşılaşmada. Üçüncü raundda Rəhim Nəcəfovun fəallığı var. Tural Əhmədov isə ilk iki raunddakı o çıxışından sonra üçüncü raundda bir qədər daha diqqətli çıxış edir. Açıq döyüşə elə də çox üstünlük vermir. Üçüncü raundda artıq yekunlaşır və indi qalib elan olunacaq bir qədər sonra. Fövqəladə Hallar Nazirliyi İdman Cəmiyyətinin nümayəndəsi Rəhim Nəcəfov və Gilan İdman Klubunun üzvü Tural Əhmədov arasındakı qarşılaşma da başa çatır günün üçüncü döyüşü. Tural Əhmədov qələbə qazanır. Hər 3 raundda Macaristan, Azərbaycan və İtaliyalı hakimlərdən tam üstünlük xalları alıb belə desək və nəticədə o qalib elan olundu. Artıq növbəti döyüş növbəti döyüşdə isə